Ayrıldığımız yerdə və Sağ olsun. əyləş. Ay sağ ol. Ehtiyatlı ol, gözə gəldi. Tanışmışam. Birazdan söhbətimiz davam eləyəcək. Onlar bir dənə qəşəng çay mənim üçün. Otur, mən çay çox sevirəm. Əlbəttə olar. Ata, vallah. Ay Çay çox istəyirəm. xoşum gəldi, çox Vallahi çay səmimidir. istəyirəm. Mən. Hadi iki dənə, üç dənə rumka qoyub, bir də mənə də olsun da bir dənə çay. Yox, yox, dörd deyil. Biz Rusiya hava havasıdır. Hadi sən insan. Canım. Pərviz, İşçi mənə deyim də 50% mənə skidka var. İşçi. Baton çörəyimiz olmaz. Piyo bratan, piyo. Piyo. Ya İbrahim. belə eləyək. Gəlin Müşfiqi dinləyək. Oradan mən mən seni. Allah xoşbəxt. Добро пожаловать, Azərbaycan. Друг мой. Gəl bura, gəl bura sən. Пью давай чаем. Tez, tez. Вечером поехали отдыхаем. Canlı yayım. Sağ ol. Это Canlı уже canlı yayım. Bəli, bəli. Nina da başqa söhbətim. Gələr daydayım, uje burada. İndi mən də başlayacağam sakit kimi danışmağa. Gələn qonaqlar üçün orada. Siniski otaq. Vaxtımız azdır. Tez eləyin, bitiririk. Bu qəşəng mahnı var. Bir dənə qəşəng mahnı. Keçdin indi eskiyə. Sen olmayanda yanımda. Vay vay vay. Dönür damarımda kanımda. Üşüyürəm ünvanımda. Ah yarım darıxmağa qoyma məni. Hova hova. Kəl olmayanda məni. Ölürəm yar, Ölürəm darıxmağa qoyma məni. Darıxmağa qoyma məni. Mən ölüm, ah yarım darıxmağa qoyma məni. Oba! Ay görməmisən qalma qalımı. Mən anlamıram sən tək zalımı. Sən gələ hərdən soruşalmı. Mən ölüm ay ceyran, darıxmağa qoyma məni. Gəl oxuyaq bu nəğməni. Ölürəm yar, ölürəm darıxmağa Qoyma məni. Yarıxmağa qoyma məni. Mən ölüm, gəl yarım darıxmağa qoyma məni. Hə getməginəm burada qalginam. Demirəm ki xəyalə dalginam. Kanalizi aşağı salginam. Mən ölüm ay sakit boğulmağa qoyma məni. Kanalizi aşağı salginam. Mən ölüm ay sakit boğulmağa qoyma məni. Vay vay vay. Gəl oxuyaq qoyma məni. Mən ölüm, ay yarım darıxmağa qoyma məni. Darıxmağa qoyma məni. Mən ölüm, ay yarım Darıxmağa qoyma məni. Sən bizim aramıza girmisən, çal görək ay sakit. Sən baxmısan, qıraqdan gülmüsən. Eşitdim ki taydan gəlmisən. Müşfiq ay mən ölüm, yoluxmağa qoyma məni. Vacib şeydir, doğrudan deyirəm, verişlə qutar buna. Qardaşım, veriş qutaran kimi sən hər ehtimala çıxan kimi təzyiqi yoxlatır. Sən çox şey elirdi o, özünün naqlıskaya salırdı. Sən normal bratan. Mən deyərdim Salə xanımın bu verilişindəndir, bu pozitivlikdəndir, bu dinamiklikdəndir, alqışlayaq bir. Hə də indi qonaqdır da, qonaqdır. Təşəkkür edirik. O necə edirsən? Çox təşəkkür eləyirik. Buyurun.